Abşeron rayonu tədbirlər planına əsasən Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan Digah qəsəbə 6 nömrəli körpələr evi uşaq bağçasında 31 dekabr Dünya Azərbaycanlılarının həmrəylik günü və yeni il münasibəti ilə bayram tədbiri keçirilib. Tədbirdə körpə fidanlar və bağçanın pedagoji kollektivi iştirak edib. Digah qəsəbə 6 nömrəli körpələr evi uşaq bağçasının müdürü Aygün Məmmədova tədbiri açıq elan edərək qonaqları salamlayıb və qarşıdan gələn bayramlar münasibəti ilə ən səmimi arzularını çatdırıb. Tədbirdə vurğulanıb ki, Ulu Öndər Heydər Əliyevin qurucusu olduğu Azərbaycanda uşaqların vətənpərvər ruhda böyüməsinə xüsusi diqqət göstərilir. Ən yeni tariximizdə dünya Azərbaycanlılarının milli həmrəyliyinə nail olması da məhz milli liderin adı ilə bağlıdır. Bağçanın pedagoji kollektivi tərəfindən hazırlanan bayram tədbirində az yaşlılar bir-birindən maraqlı şeirlər, səhnəciklər, mahnılar və rəqslər nümayiş etdirdilər. Balacaların çıxışları maraqla izləndi. Qeyd edək ki, bayram şənliyi balacalarda xoş əhval-ruhiyyə və əsl bayram ovqatı yaratdı. Sonda tədbirə təşrif buyuran Şaxta baba və Qarqız tədbiri daha da yadda qalan etdi. Cəmilə Nəsirqızı, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.